Ağ balqabaq. Boz balqabaq. Boz qalabaq, qalbaq, balqabaq. Bu space-də mədəni danışırıq bir-birimizlə. Bəli. Ana, mənə bu nə edə? Başlandı yenə. Əcəlliyin gördünüz mü? Mən səni çox işlədəcəm, sən narahat olma. Mətbəxin sirlərini öyrənəcəksiniz, həqiqətən. Xəri, düyünü məsləhət deyil çox islahda saxlamağa. Ay Allah, uşaqlığım yadına düşdü, Allah. Can, şorba elədim ki bunu. Onu da öz bildiyiniz. Ay Allah, harikasın ya. Bütün bunlar birazdan. Space-də baş sponsor, final yaxları, xüsusi sponsor, West Mətbəx və Məişət Avadanlıqları, sponsorlar, Aura və final tamat pastası. Hər vaxtınız xeyr olsun, hörmətli tamaşaçılar, biz artıq Space-dəyik. Elmirə xanım. Bəli. Necəsiniz? Super. Xoş gəlmişik Space-ə. Bəli. Biz iş media olaraq, hörmətli tamaşaçılar, Space kanalında mənim süfrəmə başladıq. Hamını salamlayırıq. Biz həmişə başqa televiziyada çalışmışıq, amma yenilənən Space-in yeni simaları olmağa gəlmişik. Bəli. Necədir işlər, Elmirə xanım? Hər şey yani, yaxşıdır. Mənim bugün əhvalım çox möhtəşəmdir. Yeni studiya, dekor necədir? Yəni, belə möhtəşəmdir. Özünüz də möhtəşəm görünürsünüz. Yo, mən necədir? Çox, sən fıskırıq müsibət. Studiya necə yaradmışam? Super. Həqiqətən. Möhtəşəm. Bu studiyaya kim yaraşar? Elmirə xanım yaraşar. Fərid. Bu studiya necə yeməklər yaraşar? Möhtəşəm yeməklər yaraşar. Bəli. Bu studiya nə yaraşar? Balıq yaraşar. Bəli. Plov yaraşar. Bəli. Və Elmirə xanımla ilk bölümdə nəzərə aldıq ki, açılışdır. Bəli. Elə bu qazanda, bax qaz da var. Təsəvvür eləyin, biz illərdir mətbəxdə eləyiş edirik, heç vaxt qazımız olmayıb. Sevincimin həddi yoxdur. Best şirkətindən qazan var, hər şey yeni. Hər şey, bəli. Bir aparıcılar köhnə. Yox, biz nüş köhnə oluruq. Biz də təzəyik. Yeni kanalda yeni logo, yeni tərtibat, yeni komanda, hər şey yenidir. Biz həmişə brenddəyik. Brenddəyik. Biz iş mediyayıq, dostlar. İş media olaraq Space televiziyasında bundan sonra bu işləri görəcəyik, verilişimizi hazırlayacaq və iş medianın bir çox layihələri var, siz onları izləyəcəksiniz, dostlar. Biraz həyəcanlıyam, amma əslində həyəcan yoxdur, yerimiz eynidir. O studiyada o tərəfdən bu tərəfə keçmişik və eyni heyət, sadəcə yayın platformamız fərqlidir. Bizi həm də YouTube üzərindən izləyə bilərsiniz. Efir bitdi, həftə içi 5 gün. Dərhal YouTube-da bizi görəcəksiniz. Baxın, verilişimiz 5 gün yayınlanacaq. Səhər saatlarında sizin qonağınız olacaq və Elmirə xanım həmişə dediniz, Elmirə xanım hər gün gəlsin, Elmirə xanım hər gün bişirsin. Bu sizin verilişiniz həmişə olsun. Baxın, o cütlük bunu nəzərə aldı və 5 gün biz sizin qarşınızda olacaq. İnanıram ki, bizdən bezməyəcəksiniz. İnşallah. Bezmək olar bizdən, hə? Yox. Çay bir dənə içim. İç, sən nuş elə. Boğazım quruyur. Baxın, bir şey danışacağım. Baxın. Elmirə xanım günlər əvvəl, dedim ki, Elmirə xanım yeni studiyanın təqdimatıdır, yeni verilişimizin davam edirik. Dedi ki, dedim ki, boranının balqabağın vaxtıdır. Bəli. Götürdüyü bir dənə balqabağ aldıq. Dedi, bundan nə eləmək olar, Elmirə xanım, sual verdim. Dedi, bundan yaxşı bir balıq gətirsən Nefsalıdan, baxın, xaşam, xaşam burada. Balıqla boranı plov, düzdüm rəm. Bəli. Sonra Elmirə xanım dedi ki, mən fantaziyamı işlədəcəm, bu boranıdan, balqabağdan nə eləyəcəyik, qutab eləyəcəyik. Bəli. Dedim, nə gözəl. Sonra Elmirə xanım, mən dedim, bəlkə bir şey də fikirləşərsiniz, Elmirə xanım dedi ki, boranı şorbası. Maşallah, o qədər verilişlərimiz olacaq və yenə də biz hər bir şeyi davam eləyəcəyik. Elmirə xanım tamaşaçılarla salamlanmışmıyım, çünki həmişə ortada salamlaşır. Bir dənə baxın, yeniliyə baxın. Yeni istafiyyəti sənə vermişəm. Baxın, baxın, təqdimatda xeyr, baxın, studiyanı təqdim edin. Həmişə deyirdiniz ki, masada tok olsun, vilk olsun. Vilka, razetka. Möhtəşəmliyə baxın, çıxdı burada. Gözəlliyə baxın. Daha deməyəcəm. Telefonun USB-sini taxdım, bura zarifqə yığdı. Hər şey burada, bax. Hər şey. Bu usta xidmətinə görə dünyamın dostumdur. Təşəkkür edirəm. İndi uzaqsa da, eləsə də hər şey yaxşıdır. Salamlayıram buradan. Və ümumi hər şey, bütün avadanlıqlar, dostlar, Vestəndir. Və bizimlə olan markalarımız Final, Aura və Final Mətbəx Yağı bizi Space-də də tək buraxmadı və biz yenilənən Space-də yola davam eləyəcəyik, daha böyük reytinglər, daha böyük tamaşaçı kütləsi qazanacaq. Elmirə xanım, siz də salamlaşın tamaşaçılarından və keçək işimizə. Və mən bütün mənim süfrəm verilişin tamaşaçıların, bəyləri, xanımları, balaca bəbişləri hamısını salamlayıram. Düzdür, biz başlamışıq yeni tədris ilində. Amma yəqin ki, ikinci simen olan uşaqlar yəni bizə baxa biləcəklər və Fərid dediyi kimi, baxa bilməyən, şükür Allaha, YouTube-da kanalımız var. Hətta mən özüm də o kanala baxıram ara sıra. Və mən sizi hamınızı salamlayıram. Mən sizi öpürəm. Mən sizi bağrıma basıram. Çox sağ ol ki, varsınız. Yalnız
verilişdir, Instagram səhifədir, YouTube'dur. Kimə görə var? Sizə görə. Mənim əzizlərim, var olun, əziz olun. Və mən bugün çox sevincliyəm. Fəridə çox təşəkkürümü bildirirəm. Bəli, hər kəsin kimin əməyi keçib mətbəxə. Mən hamıya təşəkkürümü bildirirəm. Əsas odur ki, masa enib aşağı. Əsas odur ki, görün nə boyda məsafə var. Elə bir üçün bazarıdır, yəni hər şey də var. Texnika o tərəfdə. Hətta meyvələr də baxın, butafor deyil. Yəni o da birinci veriliş olduğu üçün təbii almışıq. İndi arada kəsərsən görsünlər ki, yəni ki arada həmişə şeylər yaxır. Onun altına başqa da olmuş. Yəni ki, çox sağ ol. Mən sənə təşəkkürümü bildirirəm. Və əsas qaz. Qaz, baxın, dostlar, qaz balonudur. Yəni mən Fəridi veriliş zamanı çox incidirdim ki, Fərid, bunu təmizləyəndə yandı. Qazdan gözəl nə gözəl bir şey var, başqa şey var. Yəni qazı tok da yaxşıdır, amma tokunu təmizləmək olmaz. Qazın gözəlliyi. Bax 2 dəqiqə bişirəcək yeməyi. Baxın, qoyduq suyu bura. Oranı pul olacaq da. Bəli. Onun suyu hamısı burada bişəcək. Qəşəng-qəşəng. Sobamız təzə. Hələ soyuducuya baxın, baxın. Bu dedim ki, uşaqlar dedi ki, nə edirsən, nə alırsan soyuducu? Dedim quraşdırılanı alacağam. Dedilər tamaşaçılar nə biləcək bu quraşdırılanı? Dedim belə göstərəcəm də baxın. Soyuducu. Təzə birinci verilişdir. Çox gözəl, həqiqətən də. Çox gözəl, çox möhtəşəm, xeyirli olsun. Baxın, vestin samavarı. Elmir xanım, soba haqqında fikri deyərsiniz sonuna. Bugün indi, yəni ki, bugün yox, irəliki verilişlərdə. Deyəcəksiniz. Yəni ki, pişdirdikcə, yəni mən fikrimi deyəcəm. Amma mən biləni, sən ümumiyyətlə, sənin tərifləmək olmasın, sən ümumiyyətlə məişətə heç vaxt pis almırsan. Və güman edirəm ki, məişət adamıyam. Qızı kəsərəm sənə. Neyə başlayaq İlmir xanım? Bismillah eləyək. Deməli biz reseplərdən başlayaq. Suyu qoyduq. Ənənəvi boranı pulu, cənub zonasında. Elə biz Neftçalada da yeyirik, boranı ilə pulu. Biz onu şirin formada yeyirik, sütdaş kimi də yeyirik. Amma bugün şirin olmayacaq, ənənəvi olacaq. Yəni mən boranı biraz soqda, şəkərdə saxlayacağım. Amma yəni biz belə deyək də, mənim süfrəmdə, yəni mən nə bir şey hazırlayıramsa, yəni ki, mən necə hazırlayıram, mən elə də onu təqdimat edirəm. Eyli, necə istəyirsə eləyəm. Və bugünkü boranı plovu mən özüm necə hazırlayıramsa və onu unutmayaq ki, mənim qonşularım canı bölgənin xanımları olub, ailələr olub, əsası lirik zonası. Və ola bilər ki, mən yenə deyirəm, mənim bütün Azərbaycan bölgələrinə hörmətim var və mən hansı bölgənin xorəyən hazırlayıramsa, həmişə deyirəm ki, məni üzürlü sayın, əyəm nəsə o deyilsə, amma yəni canıb bölgənin boranı plovu, lərgə pulu, yəni bunlar mükəmməl bir xorəylərdir və həlbət ki, mən də onu, o xorəyləri canıb bölgəsində yaşayan xanımlardan öyrənmişəm. Kimlə? Mənim bir gözəl qızım var, yeganə qızım. Və mən bu yeməkləri yeganədən yanı ki götürmüşəm. Ona görə ki, mən boranı pulu tam başqa cür hazırlayırdım. O öyrətdi. Və mən onunla görəndən sonra mən artıq elə hazırlayıram. Deməli, biz suyu qoymuşuq qaynamağa. Mən düyümü yuğuram. Başlayalım. Deməli, əziz tamaşaçılar, mən deməli düyünü əvvəldən istağa qoymuram. Suyu qoyandan sonra mən düyünü yuyuram. Sonra mən biraz duz tökürəm və o islaqda, yəni bu su qaynayana qədər islaqda qaldığı müddət odur. Düyünü məsləhət deyil çox islaqda saxlamağa. Siz düyünün keyfiyyətini bilmirsiniz, biz heç kim bilmirik. Və ola bilər ki, əyəm düyünün tərkibində müəyyən nişastalığı zəifdirsə, o düyü qırıla bilər. Mən keçirəm ora. Keçin ora. Verin mən eləyim də, mən yuyum. Yaxşı. Neyinirəm, burada yumalayam. Yurtda düyünü yu günə. İndi səs gələcək, bu həyət evlərində səs gələcək. Gəlmədi nəsə. Qoy, mən özüm yuyum, icazə ver mənə. Sən boranını doğra. Burada boranını doğrayım, siz yuyun. Bəli. Baxın, bundan müxtəlif yeməklər hazırlanacaq bugün və başlayırıq doğramağa. Elmən xan, neçə yerə bölün bunu? Boranını. Boranını sən təmizdə, sonra için, qabığın. Mənə köməkli elə boranı ilə və sonra biz boranıdan aş üçün götürəcəyik, qutab üçün və şorba üçün.
Mən kapçonlu quruq balıqdan hazırlayıram. Və sağ ol səni də, Xatirə xanımı da. Yəni siz mənə izah elədiniz, amma problem deyil, nəticə. Əsas daddır, dad. Nəticə eynidir. Elmə xanım, o dəfnə yarpağı labronilis vıraq ona, yoxsa ehtiyac yoxdur balığa? Əyəm məsləhətdirsə vıraq, əyəm sizin bölgədə heyli eləyilərsə, ona görə ki, mən o quru balığı tam başqa cür hazırlayırdım. Elmə xanım, biz istədiyiniz kimi deyil? Çox əladır. Və indi onu, deyəm bir saat mən düğünü yudum. Əyən 1 kilo düyüdürsə, hazır doğranmış 1 kiloda mən buranı götürürəm. Və mən məsəl üçün canlı bölgəsinə aid xore hazırlayanda həmişə bir az, yəni mən bilirəm ki, yaxşı hazırlayıram, amma bir az tələtüm eləyirəm. Niyə? Çünki bizi ilə studiyada gözəl bir xanımız var, Xatirə xanım. Xatirə xanım rəngkaranlıdır. Və mən həmişə canlı bölgəyə aid xore hazırlayanda Həmişə ancaq tələtüm edirəm ki, görəsən, Xatirə xanım razı qalacaq, qalmayacaq. Qalacaq. Amma güman edirəm ki, Xatirə xanım razı qalacaqsən, canıb bölgənin xurələri hamısı möhtəşəmdir. Sadəcə olaraq, boranı plovdur, lərgə plovdur, ləvəngidir, çox sağ ol. İndi, aman günüdür. Burada? Yox, qoy bura. Götürmürsün, yenə. İndi bəyəm space-ə keçək. Olar, deyil, olar. Yox. Qoyuram bura. Hə, dostlar, verilişimiz davam edir. Yəni, balqabaq şorbası da heç vaxt həyatımda içməmişəm və qutab da yeməmişəm, balqabaq qutabı. Elmirə xanım, nəsə, mənə deyir ki, bu gün dadacaqsan. Çox xoşuma gəlir, yəni ki, unikal bir qutabdır. Hələ buna yağda qızart yenə, o yüzü bu özü. Hələ, tamam. Ağ balqabaq, boz balqabaq. Məsəl üçün, boranı. Ağ balqabaq, boz balqabaq. Ağ balqabaq, boz qalqabaq. Mənim bir işim var idi. Bir dəqiq siz deyin, Dəlmir xanım. Ağ balqabaq. Ağ balqabaq. Yox, elə yox. Ağ balqabaq. Ağ balqabaq. Boz balqabaq. Boz qalqabaq. Bu yanıq deyirlər də belə. Ağ balqabaq, boz balqabaq. Ağ balqabaq, boz balqabaq, ağ balqabaq. İndi icazə ver mənə, səni verənə şükür. Hörmətli tamaşaçılar, Space-də reklamdır. Space-dəki ilk reklamı. Getdi reklama. Sizə baş sponsorumuz Final Mətbəx yağından danışıram. Uzun zamandır. Baxın, bu mətbəx yağı unikal bir yağdır. Bu yağı alırsınız, sol südlüdür, şirniyyatlarda. Müxtəlif cür yeməklərin hazırlamasında bu yağdan istifadə edə bilərsiniz. Final mətbəx yağı. Ürəklə bişir, ürəklə ye. Sizə final tomat pastası haqqında danışmaq istəyirəm. Daha doğrusu pastaları. Final tomat pastası deyirdik həmişə, artıq final biber pastası da var.
baş sponsor Final Yağları, xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları, sponsorlar Aura və Final Tomat Pastası. Space-də yerim rahatdır, Aylin xanım. Şükür Allah'a. Sizin yerinizdə yaxşıdır? Müsibət. Gəlin də mən də. Gör nə deyirsən. Deməli, mən bura şəkərimi əlavə eləyirəm. Mən bunu qarışdırıram. Və məsəl üçün, mən evdə buranı plovu hazırlayanda, mən bunu artıq axşamdan belə hazırlayıram və soyuducuya qoyuram. Ağzını streçləyib qoyuram soyuducuya. İndi yəni ki, verilişdə biz hər şeyi canlı-canlı edirik deyənə, yəni ki, vaxt məhduddur. Amma axşamdan doğransa və şəkərlə soyuducuda qalsa daha yaxşı olar. Amma yenə də problemi yoxdur və mən nə edirəm? Deməli, mən qazanın altını söndürdüm hələlik. Ne üçün ki, heç olmasa bir 20 dəqiqə bu şəkərlə qalsın. Ora qədər mən davam eləyirəm. Nə edirsin bu? Buranı üçün. Qutab üçün. Qutab üçün. Üzür sayın. Qutabın içliyini hazırlayacaq. Deməli, mən indi bunu pörtəcəm. Bizə lazımdır ki, bu pörtülsün və yumuşaq olsun. Eynən kartof püresi kimi əzəcəyik. Şəkərli olacaq o, yoxsa? Şəkərli olacaq zövqə görə. Və burada şorba üçün 200 qram da saxlamışam. Yəni ki, biz işimizi eyni vaxtdan itirmədən hamısını bir yerdə eləyirik belə. Suyumuz demək olaraq qaynı deyilmə. Qaynı, mən altını söndürdüm onu. 1-20 dəqiqə. Heç bir problemi yoxdur. Balığını da qoyaq da qaynasın. Hamısını edəcəyik, yəni ki, sən narahat olma. Çox su əlavə eləmirəm. Bax belə, qapağını da qoyaq ağzına. Buyur. Deməli, bizim buranını qoyduq, suyu biz gözləyirik. Hər yer boranı, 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 hər yer boranı. Hər yer boranı. Bugün bizim günümüz boranı günüdür. İndi nə edirik? Və mən indi şorbanın, deməli, soğanını doğruyuram. Yəni, burada da prinsipiallıq yoxdur ki, tərəvəzlər balaca olsun. Niyə? Ona görə ki, axırda bunlar hamısı blenderına... Hə, blenderindən keçməlidir. Bəli, bəli. Balığı məncə qoyaq qaynasın, Elmə xanım, yoxsa? Sən heç... Biz onu ora yerləşdirə bilmərik. Yer yoxdur biz. Yer yoxdur. Onu axırda 2 dəqiqə qaynayacaq da. Heç bir problem yoxdur. Heç bir problem yoxdur. Tez bişən balıqdır. Yəni, uzağı nə qədər lazım olsun? 20 dəqiqə. Yarım saat. Bunu mən doğradım. Düzü. Qazan götürüm də. Balaca qazan da eləyir, az eləyir. Şorbanı. Hə, bu qədər bəsdir də. O yox. Hə? Orada az olacaq. Qazanın su miqdarı var. Bu qazan. Bəli. Bu olar. Olacaq, olacaq. Köhnə qazandı, yəni bunu eləmək. Olsun da, nə olacaq ki? Olsun. Niyə, köhnə bəyəm? Pisdir. Sən, o uşaqlar olur, oyuncağı ilə oynayır, oynayır. Elə ki, təzə oyuncaq gətirirlər. Həmin söhbətdələr. Təzə, hamısı istəyirəm, təzə olsun da. İnşallah, problem deyil, maşallah. Yəni, bugünkü menyonu tərtib eləmişsən. Onun üçün də... Maşallah çox baxılıb, bizim o şoraba bölümümüz keçən o vaxt elədik. Camat maraq göstərir, maşallah. Bir dəfə, Elmir xan, mürəbbə pişirərik. İndi nə mürəbbəsi pişirə bilərik burada, bu mövsüm? Heyva, gəvalı. Eləyə bilərik. Niyə eləyə bilmirik? Bir dəfə bir veriliş eləyək, ancaq mürəbbə həftəsi. Maraqlı olar məncə. Problem deyil. Elmir xan, payızda nə planlayırsınız inşallah? Dediniz, Türkiyəyə gedəcəm inşallah. Alınsa inşallah. Gəzməyə vaxt qalır. Yox, gəzmək yox. Tipi məqsəd üçün gedirsiniz. Mən əyəm orada istədiyimi ala bilsəm, yəni ki, mən istəyirəm. Yox, nə edirəm gəzməyə? İstanbul'da yer qalıb, hər yer gəzmişsiniz. Mən orada gəzə bilməyəcəm, axı. Mən ona görə ki, burada nigaran qalacaq. Amma nə bilim, mən heləyəm də. Harada nigaran qalacaq? Sizdən, darıxacam sizi üçün, diriliş üçün. Ona görə, mən olanı deyirəm. Deməli, biz nə edirik? Deməli, biz bunu yandıraq. Suyu dəmə qoyuruq. Biz indi düyünü raxlayaq. Biz düyünü bura dəmə qoyaq. Düzdür.
ki, bizə bu qazan mane olmasın. Götürək onda. Yox, hələ götürmə hələ. Ha. Bura qədər. Bunun polunu xod vermişsən, ha. Buranıya. Ha, yaxşıdır da. Çox, qurtardı getdi. Bu da yandı, ha? Bu da yandı. Yandı elmir, ha. Qurtardı getdi. Biz ha. bunu eləyik. Biz, əsas nədir bizdə? Bizdə əsas, məsəl üçün, mənim evimə qonaq gələndə, mən düğünü necə eləyirəm? Necə eləyirsiniz? Məsəl üçün, mən dururam səhər saat 5-də. 5-də durursunuz? Səhər saat 5-də. Mən düğünü süzürəm, dəmə qoyuram. Sizə qonaq gəlmək lazımdır, əziyyətdir. 5-də oyanırsınız. Yox, nə üçün? Yəni ki, mən hər saat evdə qonaqlıq eləmirəm. Hə. Yəni, məqsəd var. 5-də niyə onu... də? Niyə 5? Bəs imkan verdiyim də qoymursan axlağınızdan çıxsın sözüm. Mən dururam 5-də, aşımı süzürəm, dəmə qoyuram. Haradasa saat 10, 10-un yarısı, mənim artıq aşım hazırdır. Yağın da verəndən sonra mən onu qəşəycə bastırıram. Necə? Bükürsüz hə. Deməli, bunu bükürəm süfriyə. Sonra bunu qoyuram bir dənə qalın klokun içinə. Sonra mən onu bükürəm nazi bir, yenə bir süfrəyə. Sonra mən onu yorğanla bükürəm və onu qoyuram qəşəy bir qalın yerdə bastırıram. Və mənim evimə qonaq gələndə, qonaq da gələnə qədər bunun blinçiki var, çulusu var, məsələn, çayı var, bir başqa bişintilər var. Yəni, mən bunu məsələsini həll elədim. Qonağın yerini isti saxlayırsınız. Qonaq üçün aş orada əlavə olaraq dəm alır. Yerdə, yer dəmi alır. Yer dəmi, yəni, amma yəni ki, plov isti. Bəli. Mənim evimə qonaq gələndə artıq qazımın üstündə aş yer tutmur. Bəli, ona görə deyirsiniz. Mənə plitə boş lazımdır. Yenə deyirəm. Bu aş həqiqətən bu bizim ümumi Azərbaycanda çox yeyilən və sevilən bir əsas cənub zonasında. Bizim rayonda adətən belə bir söz var, aşxana. Tutaq ki, insanın evi olur 2 mərtəbə, 3 mərtəbə. Sizdə də var elə söz? Yox, yoxdur. Orası Nefsalada var. 2 mərtəbə olsun, 1 mərtəbə olsun, nə olsun da həyət evində yaşasın. Bir dənə həyətində aşxanası olur. Mən ömür boyu sual vermişəm ki, ayıb qardaş, bu sən evdə niyə mətbəx kimi də, yəni ev bütün proseslər orada baş verir. Yemək, içmək, qeybət, xanımlar, aşxana deyirlər buna. Niyə aşxana? Sual verir. Deyirlər, yəni aş sözündən götürülüb. İndi Özbəkistanda da bəzi yerlər orada aşxanalar var. Geçsən orada başqa yemək yemərsən. Orta Asiyada biz ona yay kuxnası deyirik. Yay kuxnası. Hərək. İndi bizdə Nefsalda aşxana deyirlər. İndi ona görə deyirəm ki, aş. Çox hörmətli yeməkdir bu şərq aləmində. Mən Özbəkistanda olanda da hər tim başı aşxana, aşxana, çayxana da var, aşxana da var. Qədim birində aşxanada mən özbək plovu yemədim, pambıq yağı ilə də xoşlamıram. Mən başqa yemək istəyirəm, deyir, yox, burası aşdır. Başqa şey olmaz. Yox, məsəl üçün bizdə Orta Asiyada, yəni biz, mən gördüyümü indi də var. Yəni, əyəm ev böyükdirsə, o ev duru, evin qabağında təzdən 2 otaqlı... Bildiyində balaca yay kuxnası. Yəni, normal yay kuxnası. Niyə aşxana deyirlər bizdə? Bilmirəm, sizdən niyə aşxana deyirlər, amma yəni bizdə ona yay kuxnası deyirlər. Yanaşı da yanında bir otaqı. Bizdə də belə bir söz var, güləngəş. Ola bilər. Bilirsiniz güləngəş nədir? Yox. Güləngəş. Gülən, güləş. Güləngəş deyirlər, tutaq ki, güləngəş deyirlər Nefsalda. Güləngəş bilirsiniz nədir? Bu elə bir həyət evləri olan ayna bənd olur, koridor kimi oturulur. Güləngəş deyirlər bizdə ona. Ola bilər. Mən sizinlə elə danışsam, heç başa düşmərsiniz məni. Öz dilimdə. Ebi otu, bir-iki dəfə Nefşalıya getsəm, başa düşərəm. Sonra mismar var, ha. Bilirəm, o günü... Qadaq. Qadaq, hə, bizim... Təzə Nefşalıdan gələn usta qadaqdır, qadaq gətirmiş. Bizdə Salyandan bir xanım mal gətirir, qatıq süd gətirir, Nəsibə xanım. Əgər mənə baxacaqsə, salam deyirəm. O dedi ki, qadaqdır. Qadaq. Bəli. Sonra, şamaxılar aş üzərinə çürüyəsən deyirlər. Yox, onlar deyirlər, çürüyəsən, Nəsibə nə tədidi? Deyirəm də qorapalan. Biz qorapalan deyirlər. Deyirsən, sülöysən deyirlər. Qorapalan. Bilmirəm də qora üzümün qorasıdır. Onun palan, nə bilim, qora yığmaq üçün nəsə deyirlər. Amma bizdə qorapalan deyirlər. Neyini indirəm, Mirxan? İndi heç nə, suyum qaynayacaq, düyümü süzəcəm, düyümü dəmə qoyacaq və mən keçəcəm şorba ilə. Artıq... Bu hazırdır, məncə? Yox, bu təmiz, elə yumuşaq olmalıdır. Su da qaynayıb, Mirxan? Yox, o qaynamaq deyil, axın, başqa dönərəm, yox. O təmiz qaynamalıdır, mən onu duz atacam. Mən həmin o duzlu sudan düyünün payını götürəcəm ki, düyünü süzəndən sonra mən o duzlu suyu üstünə gələsiniz. Bəli, bəli, bəli. Baxın, dostlar, bu verilişdə siz hər gün mətbəxin sirlərini öyrənəcəksiniz həqiqətən. Elmirə xanım elə bir tariflər verir ki, yəni analoq olmayan ana məsləhəti, yəni qaynana məsləhəti. Elə siz qəbul edə bilərsiniz. Elmirə xanım, sabah nə hazırlayaq?
Sabah. Ha. Sen bir fikir irəli sürmüştün. Ne? Tort. Bəli. Sürpriz olsun. Bəli. Sabah tort günüdür dostlar. Ve görsün ki suyumuz kaynadı. Su hazır. Başlayırıq prosesi. Düyümü gətirin. Burada. Düyünü gətirmə hələ. Qoy mən duzumu, suyumu. Bunun suyun süzüm Elmirə xanım. Süz. Ve suya mən elə duz əlavə eləyirəm ki, nəzərdə saxlayaq ki, bizim düyümüzdə də duz var. Məsəl üçün, mən bir dəfə bir yerdə aşı yirdim. Yox, deyəm, gəldi. Aman gündür, bir dəqiqə deyəm. Sən quzu kəsəm, mən səni çox işlədəcəm, sən narahat olma. Deməli, Fərid, bir dəfə biz bir yerdə kəpkiri verir zəhmət olmasa mənə. Buyurun. Aşı yirdi orada. Və mən gördüm ki, düyü şiddi. Yəni, mən orada bir söz demədim. Amma... Düyəyə də duz vurmaq yaxşı olmur axı. Adam düyəyə duz vurmaz. Yəni, yeyəndə varanda pis olur. Həlbət ki. Yəni, mən duzuna yelə baxıram. Minim, mən barmağımı təmizləyəm. Xeyrin. Baxın mən də dadına. Yaxşıdır, duzu yaxşı. Yandırmayacaqsənsə, bax yenə. Və bir məsləhət verim xanımlara. Baxın, məsləhət, maraqlı bir məqamdır dostlar. Sudan götürür Elmirə xanım, həmin sudan. Sudan götürürəm də və... Yox, sən qoy yerə. Tamam, maraqlı. Sən başıva dönərəm. Həmişə sizin əlinizin altında bu cür nə plasmas kruşkalar olsun. Niyə? Adətən, qaynar suya qulplu qab salanda onun qulpu da qızır və evdə xanımların əlləri yana bilər. Onun üçün də çalışın, sizin əlinizin altında plasmas kruşka olsun ki, qulpu isinməsin. Və mən neynirəm? Mən düyümü əlavə edirəm. Yaxşı süzməmişsin ki, suyunu? Qalsın da su da, nə ziyan olur. Sudan əlavə edə. Bunu nə var? Qaşıq mənə edə, nə var? Onun üçün qamur apa bu. Gənə gəl. Bəsdir. Qoyuruq qaynamağa, hə? Bu nesi dəyə qaynayacaq, Elmirə xanım? Hazır olana qədər. Sən bilirsən kimi oxşadın indi. Kimə? Elə bil ki, səni içəri şəhərdə gəlin bacı gözləyir. Sən getməlisən, görüşə. Tələsirəm də, məşqə tələsirəm. Hə, nüşünü tələsirsən, tələsmə. Sən misalı bilirsən də, tələsən nə olur? Təndirə düşür. Ay, sağ ol. Bu, Elmirə xanım, bunun vəziyyəti nə yerdədir? O bişməlidir. Ha, qoxuya baxın, bura. Sən o bişməlidir. Biz elə rayonda şey deyirdi, boranın belə qaynadıb, belə də yiyirdi, qəşəng olurdu. Boranlı biş, amma indi bizdə boranı qalıb, düzdür. İndi, məsəl üçün, sabah biz tortu hazırlayanda, mən həmin o boranını dilimləyərəm. Boran tort yox. Mən onu yağda qızardaram, arada, məsafədə. Və siz baxın, görün, onun dadı nədir? Borandan mürəbbə olur. Olur, mənim xoşum gəlmir. Harada olur? Pişirirlər də. Qaynamış heyvə yemişir. Neyi? Qaynamış heyvə. Qaynamış heyvə yox, heyvə dolması yemişəm. Yox, heyvan qaynadı bilirsən. Ya da qorsan... Yeməmişəm də, mən yəni elə şeyləri mən bənd olmamışam. Sizin 60 yaş var idi də. Hərə. O şeyləri yeməmişsiniz, məncə hələ çox yaşasınız inşallah. Ki, onları yiyeyim, tadına baxın. 96 bəsdir. Çox sağ ol. Space-də reklamlar. Sizə bir də nömrə deyəcəm, onu yadınıza saxlayın. 928. Bir də təkrar edirəm, 928, 928. Bu nömrəyə zəng edirsiniz, heç yerə getməyə ehtiyac yoxdur. Evinizə məişət texnikaları gəlir. Fərq etmir, Bakıdasınız, Şəkidəsiniz, Azərbaycanın hər yerində çatdırılma xidməti, quraşdırılma xidməti və satış xidməti mövcuddur. Fest, elektronika və mətbəx avadanlıqları bizim bax bu yeni mətbəximizi yenilədi. Qaşıqdan tutmuş tavalara qədər. Tavaya baxın, çox pratikdir. Belə rahat qoy sobaya bişir. Daha sonra blender, xəmir yoğuran, samavar, ət çəkən və adın saya bilmədiyim bütün məhsullar Bestədir. 928-ə zəng eləyin, elə indi çatdıracaqlar.
Baş sponsor Final Yağları. Xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları. Sponsorlar Aura və Final Tomat Pastası. Reklamlar bitti dostlar və plovumuz qaynayır. Qaynayır. İndi mən deməli, mən gözləyirəm ki, mənim düyüm biraz yumuşaq. Pal qabağı indi əlavə eləyəsiniz, yoxsa necə? Elə ki, düyü hazır olmadı. Suyun içinə. Həqiqdirsiniz. Mən onu suyun içinə eləməyəcəm. Mən onu aş üzərində qarışdıracağım. Düyünün qoyacağım dəmə. Amma, nəzərə alsaq ki, bu bir gecə qalmayıb soyuducuda. Siz hər şeyi bir gecə saxlayırsınız. Toyuq bir gecə qalmalıdır. Qardaş, bu indi bu insan nə vaxt onu deyəm. Sən başıva dönüm, yaxşı. Yenə qataroq. Gecə qalanda nə olur? O, yumuşalır, canına çəkir, dadlı olur. Belə olacaq da, belə qaşını götürəcək, belə. Krem kimi yaxılacaq belə, elə olacaq, diri olacaq. Diri olacaq. Diri istəmirəm də, o istəmirəm. Əcəliyin gördünüz bunu? Yox, mən elə danışmamışdıq axı. Nətər danışmışdıq? Düzü qaşığı başlandı. Mən kiməm? Siz Elmirə hanım efendi. Bir mənə bax, həqiqətən. Böyle danışmamışdıq, Zeynəb hanım. Əyəm sən yumuşaq istəyirsənsə, sənin sözün mənim üçün qanundur, sənin istəyin mənim üçün qanundur. İndi onu yumuşaldıq. Yumuşaldıq dökülüb bura. Bir balacı düyü. İndi səhv deyil ki o. Mən sizə bir krem, belə şap-şap, palçıq kimi. Yaxşı da, palçıq kimi yox da. Onda öz bildiyiz elə. İşim yox. Eləyin, həqiqət. Görək burada nə var yeməyə. Elə baxa, bir şey yoxdur burada. Təri, deməli, ən maraqlı bilirsən nədir? Mən veririk vaxtı özümə nəzarət edirəm ki, bir nəsə mənfi bir şey deməyin. Və siz məni tutursunuz. Və siz anonsu hazırlayandı. Mən heç an tuturam, siz özünüz bıraxırsınız. Sənə qurban, o anonsu nədir? Bax, küsüb getdin orada. Küsürəm də, nən tıpı... Nüş küsürsən. Mən söz deyirəm, mən düşmür, deyirəm, mən belə uşağım da, elə bilir, gəlir uşaq. Anə, mənə, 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 elə də. Deyirəm də, tutaq ki, uşağım. Yaxşı da, mən sənin üçün birdən balacı götürüm qazançıya və onu əzim orada xaşırır. Mən indi bu nəyini, mən palçıq xoşdur. Bax, bu götürdüm qaşığı, vurdum belə, attım ağzıma. O dişimin dibində qalır da, indi o xoşda bıraq. O sənin dişimin dibində niyə qalmalı? Zövqlər müqayisə olunmur, zövqlər müqayisə olunmur. Sən baş qoydum, sən elə aşıyır, bax gör, sənin dişimin dibində xırçıldır, ya xırçıldamır. Sən mən inanmırsan. İnanmam sizə. Birinci verilişdir, gəlmişdir, nəsə alardınız, gətirərdiniz, heç nə bomboşdur. Bir dənə keks pişirərdiniz axşama, baxın, bax, ağlayır xanlayın. Bir baxın bu xanlayın, neyiniyək? Evin gelisi sənsən. Təzə evdir də. Keks istəyirdi, dərdin ki, ay mama, ay ema nənə. Bax, bir dəyə çörəyə bax, bir dəyə diliyim çörək. Heç nə qalmıyor. Final tamah. Tamaşaçılar bu, sən ağlamaq tutacaq. Lab, indiyiz ki, kinoya döndərdim. Oxşuyur da. Elmirə xanım, sabah tortun ləvazimatları buradadır sabah üçün. Bəzi şeylər də alacaq. Ekskluziv bir tort gəlir. Elmirə xanım, eləyirik. Həlbət ki. Orxan, yaxınlaş. Və mən sənə görə. Mənə görə. Sənə görə. Buranını əlavə eləyirəm suyun içində. Elmirə xanım, Allah haqqı lazım deyil. Valla, belə şey edirsən. Yox, heç nə olmayacaq, sən onu əzilməyəcək. Bir nəsə olar, olmaz elə. Yox, niyə? Mən istədiyim nəticəni alacam onsuz da. Amma buranı əzilməməlidir aşda. Sən bilirsən nə yemişsən, yəqin ki. Sütdaş. Sən yəqin ki, sütdaş və yaxud da ki, burandan daşma plov eləyirlər. Yəqin sən onu yemişsən. Yox, bundan yemişəm. Dəmdə qalan aş və buranı əzilir. Bəli. Mən inana bilmərəm. Dəm, getdi dəmə. Dəm olmuşam, neynim? Mən biraz qoyum. Elmirə xanıma söz demişəm, neynim? Dəm olmuşam, deməli, əziz tamaşaçılar. Ged ora. Deməli. Bəli. Burada buranın suyu çıxır və mən onu süzürəm. Baxın, görün. Və deyiləm. Və buranı verirsin mənə. Və mən öz əllərimlə. Əlavə elə ora. Bu getdi bura. Bir kilo düyü, bir kilo təmiz doğranmış boranı. Mənim bir işçim dalqabaq deyirdi buna. Fərqi yoxdur ki, boranı, balqabaq. Bu, bağlayaq. Yox, mən indi bunu bir-iki dəqiqədən, bu qalına bir dəqiqə. O, yamuşalmalı. Ay Allah, şahlığım yadına düşdü, Allahım. Can. Ağlayacaq. Sən nə yaşın var ki, hələ? Və bu təmiz yumuşalmalıdır. Demək olar yumuşalmalı. Görsünüz qazın üstündüyü Elmirə xanım? Mən görürəm. Çox sağ ol. Allah səni xoşbəxt eləsin, bəxtəvər eləsin. Nə eləyim, nə deyim, eləməsin. Valla, bu çox rahatdır. Nəyini əzəyin də onu, yoxsa gözləyə bilər? Əzilmir axı. Gözləyə.
O əzləyəcək, sən darıxma. Üzə qaydan bitki daha gec. O da sortudur da. Yəni, məsəl üçün, mənə sual verirlər ki, indi bu saatı zoğal vaxtıdır. Və xanımlar, məsələn, gedirlər bazara, deməli zoğal alırlar. Kimdə səhət zoğal mürəbbəsi, ətli zoğal alanda, qəkə mürəbbə çıxır. Amma daha gedib dınqış qurumuş zoğal alandan sonra onun mürəbbəsi nə olacaq? Həmin bir şeydir. Yazılır, gəlmə xanım, biz nətər düzəliş eləyədirəm, höçün, qoyun qabağızı çayla içən. Və mən bunu götürürəm. Hara apardınız? Süzməyə və qarışdır, zəhmət olmasa, sən kömək qorxma. Və yenə vurğuladığı kimi... Olur, yandı. Eybi yoxdur. Eybi yoxdur. So, artıq götür. Ay, so. Və əziz tamaşaçılar, mütləq. Prosesi hazırda görürsünüz. İstilənməyən... Bu qabdan istifadə edin. Mütləq. Dostlar, qazanlarımız, bütün dəstlər, hamısı Vest şirkətinin məhsuludur. Və... Yəni, dibində qalır. Mən indi su ilə işləyəcəm onu. Sual gələcək ki, niyə düyü süzüləndən sonra üstünə su verilir? Deməli, qalan nişastanı biz... Belə yaxşı demirəm, xanım. Aşağını azaltdım. Demişdiniz, belə eləyə. Sarıköy vurulmur buna. Yox, sarıköy vurulmur. İstəsən vuraram, amma onda rəngi, o effekti olmayacaq. Qarğıdalı yağı. Finalını vururur. Finalın qarğıdalını tökürəm. Bu qazmaq edirsiniz də siz? Bəli. Əslində qazmaq hədə olur da. Gör, bizdə eləmirlər qazmaq. Lavaş verin. Mən bəyək vurğuladığım kimi, Fərid. Siz öz bildiyiniz kimi. Yəni, mən bunu öz elədiyim kimi eləyirəm. Mən yenə deyirəm ki, darıxmata. Bir-bir verir mənə. Və qızarmayan tərəfini... Qoyur ora. Bəli. Mən bilirəm. Və bir şey sənə vurğulayım ki, elə ailə var ki, onlar bax bu... Qazmağı xoşlayırlar. Mən xoşlayıram. Mənim süfəm ailəsi xoşlayır. İndi biz bir dəfə verilişdə turşu qoruma eləyəndə, onda əsr qazmaq xəmiri hazırlayarıq. Xəmirdən. Xəmirdən. O tam başqa olur, Əlimrə xanım. Və bilirsən, nə almaq lazımdır bura? Dəmir qazanın altına. Hə, o kəstirmək lazımdır dəmirdən. Çayda dəmə orada qoyursan qəşəm. Hər yerdə var. Çöp, artıq, tamam. Biraz bundan bilmənə. Biraz üstdən. Bütün prosesi yavaş-yavaş, asta-asta, tələsmədən sizə başa salırıq ki, siz tamaşaçılar belə təqdimatları heç yerdə görmürsünüz və görməyəcəksiniz. Yalnız Space-də, mənim süfrəmdə görəcəksiniz. Mən bir şey vurğulayım ki, Fərid, bu qazmaq ki var, bu qazmağı deməli, O, xəmirdən olan qazmaq var, o çox kalorilidir və onu çox adam çalışır, o ilə işləməsin. Lavaşla eləyir. Lavaşla eləyirlər, ona görə ki, lavaş nədir? Özüdür da. Bəli. Sadəcə olaraq düyünün altında qızarır. Verim. Hə, sən bunu nax bura qoydun. Götürüm hələli. Hələli onu götür, zəhmət olmaz. Gətir, qoy bura, qoy bura. Səni verənə şükür. Və bizim iş media olaraq çox gəzən bilərə başlamışıq, dostlar. Sonra Aysel ilə Ləz macəraya başlamışıq. Ardınca Elməxan verilişlərimiz çoxdur. Oxunmayan nəğmələr verilişimiz var Mirsəmədin təqdimatında. Artıq Mirsəməd də bizimlədir, Space-dədir. 97-ci ildə Space-də başlayıb işə və ilk aparıcılardan olub. Çox yaxşı insandır. Bəli, yenidən o da Space-də birgə çalışacaq. Çox gəzən bilər başlayıb və yenidən köhnə çox gəzən bilər formatını qaytarırıq. Ardınca oxumayan nəğmələri dedim sizə nostalji bir mahnılarla bağlı bir proyekti, regionların yeməyi ilə bağlı ləziz macəra. Ardınca nə verilişimiz var? Dadlı səhər proqramı var, o da yemək verilişdir, o da iş media məhsuludur. Ümumiyyətlə Space-də verilişlər yenilənir, dəyişir, hər şey əla olur, əla da olacaq. Bizim yeməyimiz də möhtəşəm deyindir.
Biz kanalın içində deyirik, indi həmkarlarım. Mir Səmətdə nə xoşum gəldi? Bəli. Çox ağır yanı oğlandı. Bəli. Mir Səmədi dəvət edirəm, bugün gəlsin, gitsin bu plovdan mütləq. Bugün? Bugün. Nə yaxşı? Hə, bir dəqiqə çağırın. Pis olmazdı. Mən gəlim. Və mənə xoş olardı onu bir dəfə də görmək. Çox gözəl bir tədbirdə bir yerdə olduq. Hə, yadıma gəlir. Sən Haif Kora gəlmədi. Mən bir gün əvvəl getmişdim. Sən Macara yaşatmışsan o, o tədbirlə. mənim əzlərim, deməli, mən xoşum gəlmir ki, düyü qazanın qıraqlarına yapışsın. Onda, deməli, düyü quru olur. Görün nə qədər enlidir ki, yəni 1 kilo düyü, 1 kilo buranı, bu artıq 2 kilo olur. Həcmi böyüyür. Həcmi böyüyür və baxın, görün, mən yığıram, hələ də burada yer var. Sadəcə olaraq mən bu yuxanı belə tarazlaşdırım ki, bu yenə də auranın eləyərik. Geçen defa qəşəng oldu. Problem yoxdur. Nə deyəcəksin, onu da eləyəcəm. Mən ümumiyyətlə sözə baxan insanım. Mən də elə. Prosta arada nəsə... Mən sözə baxmıram. Arada nəsə yeməklə bağlı, nəsə düzgün olmayanda çox mübahisə eləyirəm. Onu da salam, Misəməd bəy. Biz hazırda bu mənim süfrəmin çəkilişində Elmirə xanım sizi görmək istəyir. Gələ bilərsinizmi? Boranı pulu var yaxşı. Gələ bilərsiniz o zaman birazdan. Oldu Mir Səməd. Çox yaxşı olar, gəl söz Mir Səməd. Yaxşı, çağırır sizi. Oldu qardaş, oldu, görüşərik. Oldu, sağ ol. Hə, biraz işləri var, amma dedi gələcəm. İndi veriliş bitəndən sonra da olsa gəlib yiyəcək. Baxın. Deməli, biz indi nə inirik? Fərid. Mən bunu götürürəm. Yana bilmirəm, yana bilmirəm. Bu qoyuram bura. Onu qoyuruq ora. Çox. Bunu qodun, onu da artırıram. Artırıram. Bu gəldi bura. Baxın, görün. Yəni ki, biz necə sinxron işləyirik. Əməli başlayıq. Yəni ki, basabas yox, kalabalıq yox. Mən bura. Biraz da su əlavə eləyim. Hazırdır, hazır. Baxın. Görün necə əzilir. Lazımdır su. Ey. Ehtiyac yoxdur, Elmirə xanım. Baxın. Hazırdır, yox. Hə, ay, sağ ol. Heç nə olmaz. Eyb yox, mən burada... əzim biraz. Və mən burdan... Oy, bu nə istəyir, qaynardı. Hə, samavardan su lazımdır. İstədim samavardan olsun. Və adəti üzrə. Üstünə soyuq su qəzdirirsiniz. Bunu biz nə üçün eləyirik? Əlavə olaraq. Qar burada çox alacaq. Onu elə eləyirsən, Mirxana. Qapağı eləməyək də. Belə eləyək onda. Hə, qapağı eləyəndə çox səliqəsiz olur. Siz bunu atırsanız belə tutun. Keçən səfərdə götürəndə... Hərənin bir üsulu var. Bizə mütləq şey lazımdır. Sən deyilən, dəmir. Bu dəmir üstünə daha... Yuxanı uca orada tutubdur. Yandırır. Baxın, bələdik. Biz bunu bələdik. Mətbəx dəsmalı ilə. Bunu artıq həll elədik biz. Mən də bunu həll elədim, bir şey həll eləməmişəm. Nəyi? Reklamları. Space-də reklamlar. Mətbəx verilişi və mətbəx yağı elə əsil bizliydi. Final mətbəx yağı unikal bir yağdır. Çünki bizim verilişə uyğundur. Elmirə xanım artıq axtardığı yağı tapdı. Final mətbəx yağı ilə verilişdə bütün növ xörəklər və şirniyyatları bu yağla hazırlayırıq. Sağ olsun final mətbəx yağı. Mətbəx deyiləndə yada nə düşür? Təmizlik, hiyena. Baxın, təmizlik, hiyenanı biz bununla tapmışıq. Aura kağız dəsmalıyla. Çünki o sarı bezlər və digər bezlər hiyenik deyil, mətbəxtə həmişə bundan istifadə edirik, üç qatlıdır, əla hop durur. Aura bu dəsmalla da növləri bitmir. Müxtəlif növ salfetləri, antibakterial növü və müxtəlif teksturalı o salfetlər də əladır. Aura sadəcə kağız deyil. Baş
Baş sponsor Final Yağları, xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıları, sponsorlar Aura və Final Tomat Pastası. Deməli, əziz tamaşaçılar, Fərid, suyu çəkildi. Püre hazır. Bu püre hazır. Və biz bunu qoyuruq. Soymağa. Soymağa. İndi biz indi kutabı birazdan eləyəcəyik. İndi keçirik şorbaya. Bak, keçirik şorbaya. Deməli, burada məndə 50 gram kərə yağıdır. Özü ki, Final Mətbəx yağı. Və Final qarğıdalı yağdan, duru yağdan bir 50 mg da bundan əlavə edirəm. Niyə ondan əlavə elədir? Əvvəla onun dadını daha da mükəmməl edir və şorbamız tərəvəzdi deyənə çox quruda olmasın. Onu blenderdən axırda keçirəcəyik də. Bəli, bəli. Və mən nə edirəm? Biraz bunun kodu normaldır. Mən deməli başlayıram əvvəl. Birinci soğanla. Soğanla. Bunu sizə kömək edeyim. Siz bəlkə bu arada mən bunu edeyim, siz keçə balığa. Balığa, ha. Hamısını eləyəcək. Onlar qızardıqca, hı, sən nəzarət eləyəcəksən, mən də balığı doğrayacaq. Doğruyum, qoyum ora. O tavada qaynatmaq istəyirsiniz. Balaca deyil Elmə xanım. Yox. Su üstündə, eyb yoxdur. Və bu tavanın özəlliyin, yəni ki, Vestin tavası, baxın, görün. Yudus, yığışdırırsınız, qulpun çıxardıb, şkafa qoyursunuz və belə. Sobaya da qoymaq olar. Sobaya da qoymaq olar. Mən bunu bizə mani olmasın deyə. Deməli, şorba üçün bizə nə lazımdır? Bir dənə soğan, bir dənə kök, iri olsa daha yaxşı olar. Bir dənə kartof və 200 qram təmiz doğranmış boranı. Bizə lazım olacaq 2 litr su, bizə lazım olacaq, deməli, amal bulyonu. Bulyonu. Hə, evinizdə ətin bulyonu varsa daha yaxşı olar. Mən bunu əlavə edirəm. Ne üçün ki, orada artıq o şorbada özünə məxsus bir tam. Ət yoxdur, dəndə ətin dadını hiss eləyək, sonra özü yoxdursa. Hə, deməli, o qoymun da təzədir bu, o xarab olmaz. Yox, bu xarab olmamalıdır əslinə qalanda. Gələn, sən sözlü yerə... Təzə gəlinlər olur, cəhiz gətirir. Üstündə bilir, məndə də o döndü. Deməli... Hə, Elmə xan. Bir veriliş oldu, yedirdim. Orada qəşəb bir söhbət... Mən axır vaxtlar biraz belə söhbətlərə çox qulaq asıram. Orada bir söhbət gedirdi. Qaynana gəlin münasibətindən və niyə gəlinlər qaynanadan inciyirlər ki, qaynana deyir ki, sən qabımı sındırdın, xarab elədin. Yəni ki, bu bəzi canan gəlinlərin acığına gəlir. Deməli, bizim bir gözəl xanım, yəni ki, ziyalı xanımdır, orada qəşək bir söz dedi. Qaytdı ki, o qaynananın cehizi özü də vaxtı ilə əzab əziyyətlə alınıb. Bəli. O illərdir, onu qoruyub. Yəni, söhbət dünya malıdır. Mənə elə gəlir ki... Bir qazana dəyməz. Yəni, mənə onsuz da cavan gəlinlər hamı çox istəyir. Və yəni ki... Asiyadan qətmişdiniz cəhiz o vaxtda. Mərkəzə Asiyadan. Heç kən qalmayıb ki. Cəhizcüyü. Bir də istəkən qətmişdiniz cəhizcüyü, o da sındırdı xatirə xalan. Yox, o burada alınmışdı. Cəhizcüyü də heç nə qalmayıb, meybəniz o vaxtdan. Hamısını satmışam. Yenilirsiniz də? Yox. Yeniləmək deyil, mənə bir ara pul lazım oldu. Başa düşdüm, baxalı meybələr idi. Yox, deməzdim, amma yenə də. Balığı bölürsən, Elmirə xanım, balığı bölün. Hava burada. 3 siyə. Qəşən kütümdür. Balıq şor, balıqdır. Quyruğu da bölün, o quyruqda sümük çox olur, mən oraya yəndirəm. Sən nə bilsin ki, sənə kimsə quyruq verəcək? Sənin toyunda nə balıq hazırlanmışdı dolma? Biri nərə idi, şeydi, nərə idi. Tabanı vermənə zəhmət olmasa. Kütüm idi, kütüm deyildi, nərənə şey. Onun nədir adı? Qızıl balıq. Bir maraqlı bir balıq idi. Əti elə qəşək aralanırdı ki. Onlar da qiyməti bu çox maraqlıdır.
Və o da oradan kəsilir. Bəli, bəli. Qani elədi səni bu qədər? Bəli, bəli, bəli. Bu nədə açın? Bu anam düzlüyü. Quzu kəsərəm Kəmalə xanıma. Yorulmadın həmçə deyirəm ki. Bizim bölgədə, rayonda, hərən evində bir dənə duzluq olur. O duzluq da var, elə balıq bir ildə qalsa heç olmur da. Çəlləkdə? Çəlləyə qoyurlar eləncək. Əvvəllər çox idi, indi yenilər eləmir, nənəm edirdi adətən. İndi bunu neyinim? Kökə atın. Qoy, mən əli, bəli, zəhmət olmasa. Siz əlcəyi dəyişini, yumaqla gedməyəcək. Yaxşı. Dəyişinəcək. Baxın, örmət tamaşasılar, şorbaya əlavə elədik kökü. Baş üstə. Kök də bişir. Dostlar, baxın, kökümüz də soğanla qovrulmalıdır. Kartofu nə vaxt atacaq, Əmir xan? İndi biz biraz da qızarsın. Mənim xoşum gəlir ki, soğan qəşək qızarsın. Soğan, alaçı, yaxşı eləmişsən. Burada da dəm prosesi gedir, qəşəyini bir də açaq. Girəcək, girəcək. Aynen. Sadəcə olaraq dəmirsizdir deyənəm. Biraz gec olar. Tak, bunu biz belə əlimi vurmayayım buna. Bunu götürürüm ha. Zəhmət olmasın da. Ay, çox sağ ol. Və bura əlavə eləyirik. Bal qabağı. Bal qabağı. İndi nə edirik? Kartofu da. Bura əlavə eləyirik. Kartofu. Və məsəl üçün, əyəm sizin uşaqlarınıza boranı yemək lazımdır və uşaq onu yemir. Siz məsəl üçün bu cürdən şorba hazırlayırsınız və uşağa mərci supu adında təqdim edə bilərsiniz. Amma uşaqlar mütləq boranı, təkcə uşaqlar yox, yəni böyüklərdə boranı yeməlidir. Və mən neyinirəm? Neyinirsən? Bu məndə mirkalı kruşqadır. Yəni, hamı görsün ki, biz aldatmırıq. Mən bura 2 litr suyu əlavə elədim. Tez eləmədi? Yox. Vaxtıdır. 2 litr. Gözləyək indi. Biz onu gözləyirik. Qaynasın. Bəli. O qaynayana qədər... Biz bunu qaynatmalıyıq. Yer yox da orada, yerləşməyəcək. O biri saban var, balaca, o qətirin. Yaxşı olardı. Hə, onu qətirin, siz danışın. Çox gözəl olar. Deməli, biz neynirik? Deməli, götürdük 50 qram kərə yağı, final mətbəx yağı. 50 qram mən qarğıdalı yağı əlavə elədim. Biz işləyirik finalın mətbəx yağı ilə. Deməli, orada soğanı qızartdım, kökü qızartdım. Buranı 1-2-1-5 dəqiqə kartofu əlavə elədim, yenə 1-2 dəqiqə. Niyə qızardırıq ki, bizim şorbamızdan çox gözəl bir tam gəlsin. Yəni, tərəvəzlər nə qədər qəşək qızarırsa, o qədər də nəticə mükəmməl olur. Bura qədər, bu qədər oxumamışam. Başlıq lazımdır, bu Amerikadan alındığı üçün bu bura keçmir, eybi yoxdur. Mən onu həllini tapacam, eybi yoxdur, bura qoşaq. İndi hər insan səhv eləyə bilir. O səhv də öyle, heç bir problem deyil. Və biz indi bıraxdıq bizim şorbamız qaynara düşsün. Qaynara düşəndən sonra mən neyinəyəcəm? Mən deməli, bax bu cürlə ət bulyonu əlavə edəcəm. Kimin evində ətin suyu varsa daha yaxşıdır. Su əlavə eləyək. Və biz başlayırıq balığı. Su əlavə eləyək. Su əlavə eləyək. Biz onu biraz bura çəkək. Çəkək. Bunu yerinə saxmaq olar da. Vurursunuz başına var. Yox, mən vurmayayım, birdən iraq olsun. Bu artıq soyubdur, icazə verir, mən bunu belə qoyum. Qoyun, su verimsiz Elmir xanım. Qoy, sən ürəyivə heç nə gəlməsin. Oldu da, bəsdir də, soyudu. Su nə qədər lazımdır ona? Su az, yəni sən gətir, doldur onu. Yaxşı. Və mən indi neyinəyəcəm? Mən deməli, indi qutabın içliyin hazırlayıram. Aşımız dəm alır. Şorbamız burada indi bişəcək. Azdır, mən. Azdır, biraz da gətirin. Sən əyəm deyirsən, azdır deməli. Çünki kaptif balıq olsaydı, o tez bişir.
Ama bu çiğ balığıdır. Mən ümumiyyətlə kapçonlu balığı neynirəm? Onu 3-4 saat saxlayıram soyuq suda. Sonra mən onu bölürəm. Quruluyuram, bölürəm. Qoyuram 2-3 pinqvinin içinə. Onu da bir gözəl xanım hazırlayıb, orada görmüşəm. Və aşın üstünə qoyuram. Aşla bir yerdə o balıq dəm alır. Və yaxud da ki, kağıza bükürəm. Kağızı istadıram, biraz da protvinə su tökürəm sobaya. Üsul çoxdur. Hər bir xanımın... Əsas daddır. Mənə zəhmət olmasa o qapağı verə bilərsən. Nə qapağı? Tavanı. Hansın bunu? Dilab aşağıdakini. Və ne bilin, ən mühtəşəm məqamı odur ki, hətta mənim masamın altında deməli, rəflər var. Hər şeyi rahatlıqla yığa bilirəm. Və mən neynirəm? Mən deməli, başlayıram soğanımı xırda-xırda doğramağa. Su artıq qaynadı, görürsünüz, soban gecəm. Artıq qaynadı. Su biraz əlavə edeyim, azdır. Şorba elədim ki bunu. O qaynayıb su qırılacaq da, nə Elmirə xanım? Çoxdur. Çoxdur, hə, yaxşı, yaxşı. Başlayın. İndi balıq nefşaladan gəlib, yəni o demədir ki, sən onu şalaqqa eləməlisən. Şalaqqa, o təzə sözdür, şalaqqa. Sən nə verəmək? Gördünüz ki, bu şorba biraz gec qaynadı. Artıraq. Qaynayacaq, hamısı qaynayacaq, darıxmayın. Və biz necə eləyək? Mənim bıçağım yolumalıdır. Orada şampun var. Var. Orada yumuyun da. Burada hazır bıçaq var da Elmirə xanım. Baxın. O doğramayacaq. Niyə doğram? Verin, mən doğrayım. Yox, qoy, bura mən doğrayaram. Tutun da, siz tutun. Sənə qurbanım. Barışaq da tutun. Yox, qoy, bura da, burada. Siz bunu inancıdır, yəni bu, bitmir bu. Sən başova dönüm. Tutalım ki, mən o bıçağı sənin əlindən götürsəm. Rahat olaram. Niyə? Bir də götürün. Mən götürmürəm, mən dedik. Nəyə inanın, nəyə olub, götürünə də kim? Mən indi mühümatçıyam, dedik, götürmürəm. Mühümatçısınız, mühümatçı xanım, buyurun. Özün bilginə verilişin ləngir. Bıra qoyun, buyurun. Buyur. Sən gecəm. Və onun içində soğan da vurulur da, Elmirə xanım, hə? Bunun içində, bəli. Soğan qovrulacaq, yoxsa qovrulmayacaq? Mütləq qovrulmalıdır. Ayrı qovrulmalıdır. Bəli. Burada şorba da. Yavaş-yavaş. Baxın, qaynara düşmək istəyir. Yavaş-yavaş. Burada balıq. Yavaş-yavaş qaynara düşür. Aşımız dəmdə. Aşımız dəmdə. Biri qalıb qutabımız. Yəni, hamısı maşallah qəşəng gedir. Qutabdakı qazdır. 2 dəqiqəncə tabağın içində saxsoq. Bəli. Mən bişirəcəm, sən yağlayacaqsən. Yağ da vuracaq. Ümumiyyətlə yağlanmalıdır, quru qoyun. Sayıçmısınız, Emma xan? Çox sağ ol, istəmirəm hələli. Yaxşı. Soğanı bir yerdə eləsəkdir, necə olardı ki, Emma xan, pis olardı? Çarəsi odur da, sənə qurban. Məsəl üçün, kartof pürəni soğanla bir yerdə bişirəndə datlı olur. Amma oranı da elə şey olmur axı. Dostlar, belə eləyək. Bu bir. Bəli. Olar mən bir söz deyim? Deyin. İncimirsən ki? Yox. Mən deməli, səhifəmdə mimoza salatı paylaşmışdım. Bəli. Və o mimoza salatını mən hazırlamışam, yəni lazım olan qaydada. Bəli. Gördüm, kommentarında çox şey yazırlar. Ay, Elmirə xanım, ora gərək qarğıdalı əlavə eləyərdiniz. Ay, ora nəbrim duzlu xiyar əlavə eləyərdiniz. Və gözəl bir xanım mənə direktə yazıb ki, Elmirə xanım, mənə ancaq düz deyin, mimoza toyuqla olmalıdır, yoxsa balıqla? Dedim ki, balıqla. Balıqla? Həri. Mən toyuq biliyorum. Konserva var, qarbuşa adında deyilən konserva. Sən Kiyevdə olmuşsan, sən bilməlisən o konservanı. Bəli. Və mən həqiqətən də bilmirəm. Mən dünən hətta canlıda da dedim onu, yəni ki, canlımda demişəm onu ki, mən bilmirəm, niyə Azərbaycan xanımları mimozanın balığını toyuğa çevriblər. Həqiqətən bilmirəm. Tapanmayıblar o balıqdan, indi sizə bəyək. Yox, mənim fikriyim başqadır. Nədir? Ona görə ki, mimoza salatı şuba salatından sonra peyda olunan, fikirlənən bir salatdır. Şubada da toyuq var. Şubada da balıq var. Balıq, amma toyuq var. Və yəqin ki,
Ona görə də Azərbaycan xanımları oxşamasın deyənə. Bəli, məncə buna görədir. İndi də belə bir şey var. Göz oxşayan yeməklər burada. İndi isə göz oxşayan reklamlar Space-də. Birazdan bir yerdə olacaq. Sponsor, final yağları, xüsusi sponsor, Vest Mətbəx və Məişət Avadanlıları, sponsorlar, Aura və final tamat pastası. Reklamlar bitdi, biz buradayıq. Bəli. Balıq super vəziyyətə gəldi. Balığımız hazır. Soğan qaraldı. Soğanımız hazır. Blender isə toka qoşulur. Niyə? Çorbamızı əzməkdən blendləməyə. Amma təhlükəsizlikdən ötəri, biz evet. Altın sündürü. Mən onu havalı edirəm sənə, yavaş-yavaş. Hər şeyi doğrayım da krem kimi, hə? Mütləq. Və mən qızarmış soğanı əlavə eləyirəm bizim kuboranın içinə. Bu neyinir o? Aa. Bax, bunu. Əla. Əla, görsün necə oldu. Yəni orada bir-iki dənə kök gəlib, o problemli. Yavaş. Artıq şorbamız hazırdır. Şorbamızı da qoyuruq kənara. Və belə bura. Şorba hazır, şorbanı... Mən burada düyünün... Elmir xanım, şorbadan bura bəz eləyək. Qutarır da bu belə. Saatə. Düyünün mən yağın əridib hazır qoyuram. Amma mən gözləyirəm ki, düyümüz deməli dəmə düşsün. Ooo, ya bu ne ya? Məncə sən çoxu var. Su biraz duru olmadı Elmirə xanım. Yəni, resepti budur. Mən həmişə demişəm. Suyu az vura bilər tamaşaçılar istəsən. Yox, bu qaldıqca qatılaşacaqdır. İndi istidir axı. Amma indi qaldıqca kartof öz nişastasını bıraxacaq. Kökdür, boranıdır və bizim aşımız lazım olan kıvama gəlib çıxacaq. Narahat olma. Mənim yağım hazırdır. Və mən qutabın içliyini hazır eləyirəm. Ay Allah! Ay Allah! Harikasın ya! Buyur. Kız nə yaptın sən? Yavrum, halaldı sənə. Halaldı sənə, süper. Şorba burada. Möhtəşəm o məntdən. Və mən deməli, bura. Şəkər. Şəkər əlavə eləyirəm. Düzdür. Düzdür. Mən bura. İstiyot əlavə eləyirəm. Nədə şəkərlə? Ləvəngidə də heylədi. Və oradan zəhmət olmasa duzumuzu ver. Xırda duzumu. Görüm. Təşəkkürlər. Və indi artıq dostlar dolduracaq lavaşın içərisinə və qızardacaq. Necədir dadı? Mənə görə möhtəşəm. Başda qızardaq, yox. Axırda. Mən neynirəm? Bizə nə lazımdır? Deməli, bax, biraz bu yağı gətirdim, qoydum bura. Düzdür. Şorbamızı... Problem yoxdur, şorba qalsın burada. Şorba qalsın burada. Və biz bura neynirik? Bircə dəqiqə, belə. Neynirik? Tavanı. Verin tavanı. Qızdırıram. Mən deməli, yuxaları doldurduqca... Mən qızardıram. Zəhmət olmasa. Yağ olacaq, yaxsız. Necə istəyirsiniz, biz helə də eləyəcək. Baxın, yuxa bu formada dolur. Gəl bunu bu tərəfə qoyaq, Elmir xanım. Necə deyirsən? Bu tərəfə siz burada doldurun, rahat. Yaxşı. Sən mənə zəhmət olmasa dəsmal ver. Buyurun. Buyurun, Elmirə xanım. Mən bu şorbanı götürüm. Burada bunu yiyeyim. Olar mı? Geçə özrə yer düzəltmişsən, amma öz aramızdır, ha. İndi bu jurnal masası tapacaq. Siz orada eləyin.
Çətin vəziyyətdə. Və mütləq içli qoyulanda, əziz tamaşaçılar, deməli yuxanın qızarmış tərəfinə biz sizə mənim süfrəm verilişi, yəni evdə hazırlama prosesi uyğun olan reseptlər təqdim edirik. Bu saat buranın vaxtıdır. Hazırlayın, peşman olmazsınız. Övladları olsun bundan pişirin həqiqətən. Bəli, bəli. Yəni əyəm uşaqlar buranı yemirlər, amma buranı elə bir tərəvəzdir ki, o mütləq yeyilməlidir. Buyurun, qəşəng şorba hazırlayırsınız. Adını da qoyursunuz ki, mərci şorbasıdır. Mərcini adamı aldatmaq olar mərci, amma daha da fərqlidir. Və mən, məsəl üçün, bugün ət kubikini 2 dənə əlavə elədim. Siz 3 dənə də əlavə edə bilərsiniz. Amma nəzərdə saxlayın ki, ət kubikləri duzludur. Onun içində ət kubiki var da. Bəli, elə o, bir az tam da verilicə odur. Sadəcə olaraq görsün ki, şorbanın içində buranı hiss olunmur. Hiss olunmur. Mən artıq istiləndim. Hazır Əmrə xanım, dəm alıb? Yox, aşağıdakı yuxalar əldən gedir. Eyb yoxdur. Və bir şey nəzərdə saxlayın. Boranı qutabı tez qızarır. Niyə? Ona görə ki, bunun içi şirindir. Hazırdır da indi. Belə dostlar, artıq vaxtımıza az qalıb. Bugün biz sizin üçün şorba boranıdan, boranıdan qutab və boranıdan plov bişirdik. Plovumuz da hazırdır, amma vaxtımıza az qalıb. Artıq prosesi tamaşaçılar gördü, hər şeyi bildi. Boranı plov üçün, yəni 1 kilo düyü, 1 kilo boranı və boranını şəkərlədi Elmirə xanım, şəkər vurdu. Daha sonra altına qazmaq düzəltdi. Bəli. Ardınca qaynatdıq, o qaynatdığı sudan biraz götürdü, sonra süzdü, süzməzdən əvvəl boranı dedim ki, Elmir xanım at içinə, boranı da atdı həmin qarışımın içinə, sonra bir yerdə süzdü. Daha sonra o götürdüyü suyu da əlavə elədi üstünə, daha sonra qoydu dəmə, sonra yağı üstünə əlavə elədi, amma biraz zaman alır və bizim efirimizə az qalıb, vaxtımıza az qalıb və birazdan sağollaşacaq. Yaxşı eləyəcəksiniz. Balığımız da orada bə. Balığımız hazırdır və boranı plovun yanında bir aksesuar da var. Nədir? O da nədir? O badımcan, sirkə qoymuş badımcan. Var, var. Heç narahat olma. Nə yaxşı? Bəli. Xatirə xanım gətirib, hazır qoyub. Bura bax. Əli məsir, əli məsir, əli məsir. Bax, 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 bax. Balığın burasından bax. Bu yerindən bax, bax, belə-belə qoyursan, bax. Baxın, baxın. Buradan qoyursan. Duzlu balıq, sirkə, sarımsı, badım. Bu yağıdır, bu yağın, bu götürürsən belə. Sonra badımızdan götürürsən. Bax, Elmirə xan, qoyursan belə, bölüm belə. Tutursan belə, yersin, Elmirə. Kitabın üstündə yox. Yersin, Elmirə xanım. Yox, istəmirəm.
Elmək xanım, sağ olasaq. Mən gedim də artıq, doydum. Əcəb elədim, halal xoşun. Mənim əzizlərim. Bax, görün, bugün biz, deməli, buranıdan 3 sərbəst gözəl yemək hazırladıq. Yəni, aşımız hələ tam hazır deyil. Amma hazır... Kadrı görəcəklər. Görəcəksiniz, kadr biz uşaqlar çəkəcəklər. Bu bizim, deməli, kutab. Deməli, mən dediyim kimi, kutabı vacib deyil ki, qabıda yağlayasınız. Məsəl üçün, bu cür bişən zaman və mən bir ehtiyatsızlıq elədim, əlcə ilə isti kutabı götürdüm və əlimi bir bağlaca, barmağım getdi əldən. Sabah tort olacaq, dostlar. Bugün bu yeməklərdir. Sabah tort bişirəcəyik. Elmirə xanım adını demir, amma adını sabah eşidəcəksiniz. Bəli. Dadını da sabah görəcəyik. Bugün ilk buraxılışımız idi. Biz Space-də idi. Mənim süfrəmi izlədiniz. Sağ olun, təşəkkürlər. Sabah görüşərik. Final yağları, xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları, sponsorlar Aura və Final Tamat Pastası.